Hoş gördük izleyiciler. 24 dakika yine de sizin olacak. Dünən tanınmış jurnalist Əfqan Muxtarlı'nın qeyri-müəyyən şekilde azad edilip özü de Almanya yola salınması ülkede belə deyək, siyasi məhbus məsələsini, o siyasi məhbus məsələsiyle bağlı qurumları bir daha hərəkətə getirdi. Təbii ki, Azərbaycanda siyasi məhbus var. İllərdir bu problem devam edir. Ve siyasi məhbuslarla hakimiyyətin davranış deməli, metodları, siyasi məhbusların yerləşmə metodları. Şübhəsiz ki, bugün biz məhbuslardan danışarken, siyasi məhbuslardan danışarken, bir də koronavirus dönemində məhbusların yaşadıkları deməli, problemleri göz önünə getirməliyik. Herkəsə sir deyil ki, qonşu ölkə İranda məhbusların yarıdan çoxu artıq evlərinə buraxıblar koronavirus dönemində. Ve ülkemizde bununla bağlı durum necədir? Bütün bu meseleleri aydınlık getirmekten ötürü ve xüsusilə artık 10 gündür ki seçki məhbusu deyək, yani 9 fevral seçkilerinde en çok etirazçılardan biri olan Fuad İsmailov 2 aylık həbs, onun hakkında 2 aylık həbs qəti imkan tədbiri seçilmişdi. O artık 10 gündür ki həbsxanada aclıq aksiyası keçirir. Bugünkü verilişimizdə bir de onun durumunu araşdıracağıq. Bütün məsələləri aydınlık getirməkdən ötürü tanınmış hüquq müdafiəçisi, Repressiya və İşkəncələr Əleyhinə Komitənin, eləcə də Siyasi Məhbusların Müdafiə Mərkəzinin üzvü, Adiyyət Hərəkatında məclis üzvü, hörmətli Əlusət bəy Sadıqovunu bugünkü verilişimizə dəvət etmişik. Əlusət bəy, xoş gördük. Xoş gördük. Salamlayıram sizi də. Çox sağ olun. İzləyiciləri də. Xoş gördük. Əlusət bəy, siyasi məhbuslarla bağlı ölkədəki duruma bir qısa ekskurs eləyə bilərik ki, durum necədir? Olar. Mən düşünürəm ki, bunu ətraflı danışmağa o qədər də indi bu yayım zamanı yəqin ki, bir zərurət yaranıb. Amma belə bir məsələdir ki, nəinki Azərbaycan ictimaiyyəti, beynəlxalq ictimaiyyət də Azərbaycanda siyasi məhbus probleminin hansı səviyyədə olduğunu çox yaxşı bilir. Və ona görə təsadüf deyil, Avropa Şurası Parlament Asambleyasında bu məsələnin müzakirə olunması, müvafiq qərar qəbul olunması, Azərbaycanda siyasi məhbusların olması faktını Avropa Şurasının tanıması, Amerika Dövlət Departamentinin bu məsələyə münasibət bildirməsi, xüsusi hesabatla çıxış etməsi, bütün bunlar hamısı göstərir ki, Azərbaycanda və s. ki, Azərbaycanda siyasi məhbus məsələsi problemdir, problem olaraq qalır və bilavəsdə bununla əlaqədar, daha doğrusu bu amillərin biri də və ən əsaslarından biri də budur ki, Azərbaycanda siyasi məhbusların olması Azərbaycanı qeyri-azad ölkələr sırasına daxil edir. Bugün Azərbaycanda bildiyiniz kimi qeydiyyatda olan, rəsmi qeydiyyatda olan 135 siyasi məhbus var. İndi onun biri, Əfqan Muxtarı, dünən azadlığa buraxıldı. Və 134 hazırda siyasi məhbus qeydiyyatdadır. Amma məsələ buradadır ki, bu siyasi məhbus siyasi tam deyil, mükəmməl deyil. Ən azından həmin siyasi məhbus siyasından kənarda qalan, amma siyasi motivlərlə həbs olunmuş ən azı 40-50 hələ insan var ki, məhbus var ki, onlar o siyahlarda... Məsələn, göstərə bilərsiniz mi onlara kimlərdir? Bunlar, məsələn, monitoring altında olanlar var və hətta monitoring altında hələ tam olmayanlar da var. Deyək ki, tər-tər məhbusları var. Bu tər-tər məhbuslarından demək olar ki, o siyahıya hələ bir nəfər də düşmüyor. Amma araşdırmalar göstərir ki, birbaşa siyasi proseslərin, siyasi maraqların nəticəsində bu adamlar həbs edilib, həm də ki, adekvat olmayan cəzalara məhkum ediliblər. Və bu bir çox nüanslar, bir çox istiqamətlər də onların siyasi məhbus olduğunu təsdiq edir. İndi biz onun üzərində
İndi Azərbaycanda iki siyasi, məhbus siyasi var. Avropa Şurası Parlament Asambleyasına da o müzakirəyə çıxarılan, orada həmin siyasi məhbuslar ətrafında söhbət getdi və onlara münasibətdə mövqe nümayiş elətdirildi Avropa Şurası tərəfindən. Amma təxminən ən azından 20-25 nəfər ilə tər-tər məhbuslarından... Onlar 2016-cı il olaylarından sonra həbs olunanlar. Bəli, o Lələtəpa haqqı hesabı, o döyüşlər, aprel döyüşləri deyilən, ondan sonra olan hadisələrdir. Bu çox maraqlı mövzudur. Bəlkə də bizim izləyicilərimiz üçün də maraqlıdır. Mən elə fürsətdən istifadə edib Əlövsət bəydən çox xahiş edirəm ki, gələn verilişlərimizdə bir də o mövzuya müraciət edək. Konkret olaraq tərtər məhbusları niyə həbs olunub? O məsələyə ətraflı şəkildə toxunaq. Əgər siz etiraz etməzsiniz, sağ olsun. Amma burada bir məsələ var ki, o siyasi məhbuslar deməli, müdafiə mərkəzinin üzvüsüz. Müdafiə mərkəzi yeri gəlmişkən Oktay Güyəliyevə də buradan sağlıq diləyək, sağlıqla qayıtsın. Allah şəfa versin. Allah şəfasını versin. O da çox zəhmət çəkib sizinlə bərabər. Mən istəyərdim ki, bax, bugün o 135 nəfərin ki adını çəkdik. Hər zaman, keçən ildə biz bunun şahid olduq, Novruz bayramı öncəsi bir əf fərmanı imzalanardı. Bugün dünyada məhbusları açırlar, həbsxanalardan buraxırlar evlərinə ki, gedin, təhlükə var. Bu təhlükə həbsxanalarda, qapalı yerlərdə daha təhlükəli ola bilər. Bugün ölkədə artıq ayın, bugün 18-idir, belə bir siqnal səslənmədi. Yalnız Əfqan muxtarını o da o şəkildə yola saldı. 2017-ci il may ayında Gürcüstandan oğurlanaraq Azərbaycana gətirilib, 6 il müddətinə azadlıqdan məhrum edilmiş jurnalist Əfqan muxtarlı azadlığa buraxılıb. Dünyanın bütün hüquq müdafiə təşkilatlarının siyasi məhbus kimi tanıdığı Əfqan muxtarlının əf yoxsa məhkəmə qərarı ilə azadlığa buraxılması haqda heç bir məlumat yoxdur. Ən son məlumata görə Əfqan muxtarlı həbsxanadan birbaşa hava limanına gətirilib. Daha sonra təyyarəyə mindirilərək Almaniyaya, ailəsinin yanına göndərilib. Əfqan muxtarlı jurnalist fəaliyyəti ilə məşğul olduğuna görə həbs olunduğunu bildirmişdi. Gürcüstanın paytaxtı Tbilisi şəhərində yaşayan jurnalist Azərbaycan məmurlarının və hakim ailənin Gürcüstandakı biznesi barədə araşdırmalar aparırdı. Geri gəlmişkən, niyə o şəkildə Əfqan muxtarlı həbsdən azad edildi və belə deyək, deportasiya olundu? Yəqin, haradasa bu beynəlxalq təpkiləri biraz səngitmək üçün Azərbaycan hökuməti belə bir addım atmaq istədi. Bildiyiniz kimi, Əfqan muxtarının cəzasının qalan hissəsinin hissəsindən azad olunması və yaxud da ki, cəza növünün dəyişdirilməsi barədə ərizə verilmişdi, şikayət ərizəsi verilmişdi Suraxanı məhkəməsinin, rayon məhkəməsinə. Suraxanı rayon məhkəməsi də Əfqan muxtarının işinə baxıb və təbii ki, bu məhkəmənin qərarı deyil. Biz artıq bunu indiyə kimi görmüşük. Burada məhkəmənin özünün qərarı olmur. Məhkəməyə nə deyirlər? Məhkəmə də bir notarius kimi təsdiq eləməklə məşğuldur. Əfqan muxtarının da cəzasının qalan hissəsini, 6 il onu həbs cəzasına məhkum eləmişdilər. Qalan hissəsini şərti işlə əvəz elədi və birbaşa da onu havalimanına apardılar və Almaniyaya yola saldılar. Məsələn, burada şərti məhkumluq götürülürmü şərti işlə olan? Xeyr. Məhkumluq üstündə qalır. Ölkəni izin tərk elədi. Məsələ burdadır ki, bu üstə məhkumluq qalırsa, bunun ölkədən çıxışı məhdudlaşdırılmış olur. Amma Azərbaycan hökuməti də biz beləyik. Çox maraqlıdır. Əlövsət bəy. Apardılar, yola saldılar, getdi. Yəni, qeyri-müəyyən qaldı yenə də. Təbii ki, siz buna cavab verə bilməzsiniz. Bu, konkret olaraq siyasi qərardır. Çünki hüquq bunu inkar edir. Təbii. Hüquqda absurddur bu məsələyə. İndi bu şəkildə baxmaq. Yəni, məhkəmənin qərarı verirsə, bu adamdan məhkumluq götürülübsə, tamam, gedə bilər. Özə bir gecənin içərisində adamın pasportu ardıydı filan. Yəni, bunlar gerçəkdən sual doğuran məsələlərdir. Yəni, bu bir daha göstərir ki, qərar siyasi olub. Təbii ki, siyasidir. Və azad olunması ilə bağlı qərar da siyasi olub. Amma biz təqdir edirik hər halda onun azad olunmasını, təbrik edirik. Düşünürəm ki,
Əfqan Muxtarının timsalında heç bir siyasi məhbus Azərbaycan zindanlarında olmasın, Azərbaycanda siyasi məhbusun olmasını istəmirik. Sizə bir internet sorğusunu təqdim edirəm. Kanal 13 olaraq dünəndən belə bir internet sorğusu keçirmişik. Təxminən 3000-ə yaxın internet sorğusunda respondent iştirak edib. Siyasi məhbuslardan bəzisi azadlığa buraxıldı. Söhbət Əfqan Muxtarının azad olunmasından gedir. Hökumət Azərbaycanda siyasi məhbus olması iddiasını qəbul etmir. Bəs siz nə düşünürsünüz? Azərbaycanda siyasi məhbus problemi varmı? Bizim respondentlərin 83%-i bəli, çox sayda siyasi məhbuslar hələ də var deyə israr edirlər. Bəli, az sayda olsa da siyasi məhbus var. 4% mürəkkəb sualdır. Bir mənalı cavabı yoxdur. 3% xeyr, Azərbaycanda siyasi məhbus yoxdur. 3% sual maraqsızdır və məni maraqlandırmır. 7% bu da istisna deyil ki, Azərbaycandır. Siz necə? 83% haqlıdır mı? Hesab edirəm ki, bu sorğunun nəticələri hər şeyi aydın şəkildə göstərir. Cəmiyyət hər şeyi yaxşı görür. Təbii ki, siyasi məhbuslar var və həddən artıq, yəni bu ölkə əhalisinin sayına görə, onu böləndə siyasi məhbusların sayına, ölkə əhalisinin sayına, böləndə təbii ki, bu biabırçı bir vəziyyətdir. Azərbaycanda biabırçı bir vəziyyətdir bu sahədə. Və Azərbaycanda məsələ buradadır ki, siyasi məhbuslar təkcə var demək azdır. Məsələ buradadır ki, bu proses davam edir. Hər gün davam edir. Və özdə işgəncələr, o işgəncə mexanizmi altında davam edir bu. Bu işgəncə faktı nə dərəcədə realdır? Mən buna sual kimi vermirəm. Mənim də öz bildiklərim var. Amma siz bu sahənin mütəxəssisi kimi işgəncə faktları ilə bağlı nə etmək olar ki, Azərbaycan zindanlarında özəlliklə siyasi məhbuslara işgəncə verilməsin? Bax, bu fakt var. Yəni, bunu hər kəs təsdiq edir. Yəni, yeri gəlmişkən, bu seçki ilə bağlı həbs olunan, bu divara yazı yazan Fuad İsmayılovla bağlı çox ağır bir 2 aylıq həbs qəti imkan tədbiri həyata keçirildi. Adam həbsxanada aclıq aksiyasinə əl atıb. Yəni, neynib bu adam? Yəni, divara yazıb, təhqir elementi də deyil əslində. Təbii. Orada cinayət tərkibi yoxdur. Mən elə gəlir ki, bir president yaratmaq istəyirlər ki, sən etiraz etmə. Etiraz etsən, mən sənə həbs edəcəm. Yəqin siz mənlə razılaşarsınız. Etiraz etmək Azərbaycanda o deməkdir ki, Azərbaycanda etiraz etmək qadağan olunub. Bəli. Belə bir şəraitdir. Onun da geri gəlmişən işgəncəyə məruz qalması haqqında xəbərlər var. Ona görə mən onun adını çəkdim. Fuad İsmayılovun özünün apeliyasiya məhkəməsində verdiyi informasiya, özünün durumu, vəziyyəti, görünüşü ona dəhşətli işgəncələrin verilməsindən xəbər verirdi. Özünün verdiyi məlumata görə ona çox ağır dərəcədə işgəncələr verilib. Və o da həmin işgəncələrə və həbs olunmasına etiraz olaraq artıq ayın 7-sində o həbs olunubdur. Bugün də ayın 18-i, 11 gündür ki, aclıq aksiyası keçirir. Təəssüf ki, nə Azərbaycan hökuməti, nə Azərbaycan səhiyyəsi, müvafiq qurumlar, ümumiyyətlə, bu məsələ ilə maraqlanmır. Sanki heç nə olmayıb. Yəni, belə bir münasibət, etinasız münasibət göstərir. Bu münasibət bütövlükdə ümumiyyətlə Azərbaycan xalqına, əhalisinə, insanına olan münasibətdir. Bu heç buna öyrəncəlik, artıq adaptasiya olunmuşuq buna. Amma bu dərəcədə bu işgəncə verirlər. Və sonra da bunu qəti inkar edirlər ki, Azərbaycanda hər şey qaydasındadır, qurt-quzu ilə otlayır, elə bir şey mümkün deyil, Azərbaycanda işgəncə faktı yoxdur. Bunlar hamısı əsassız iddialardır. Yəni, hökumətin bu iddiaları özünü qoruma, instinkti mi deyim, nə deyim bu istiqamətdə, yəni bu hökumətin özünü qoruma cəhdidir, ayrı bir şey deyil. Amma əslində, indi vəziyyət elədir ki, Azərbaycanda artıq hüquq mühafizə orqanları, xüsusən polis, artıq hüquq mühafizə orqanı deməli, haradasa o assosiasiyasını insanda yaratmır, vətəndaşda yaratmır. Daha çox cəza aparatı kimi polis deyəndə artıq bir cəza rejimlərinin spesifik xüsusiyyəti. Polis deyən kimi insanda belə bir assosiasiya yaranır ki, bu hərbi, siz dediyiniz o hərbi, polis filan,
Ceza aparatıdır. Bu ceza aparatıdır. Bu şekilde. Siz qaydaq ki zindanlara, əgər sözünüzü bitirin zəhmət olmasa, zindanlardakı, yəni həbsxanalardakı durumdan bağlı, nəyə gəlir ki, sizdə konkret olaraq faktlar var. Son dönəmdə neçə nəfər konkret olaraq, əslində bu siyasi məhbuslarla bağlı bir mübahisəli tərəf də var. Çünki onların bir təhlükəsizlik məsələsi ilə bağlı, yəni başqa ölkəyə casusluq etmək iddiaları cəmiyyətdə bir ikili fikir formalaşdırmışdı. Bununla bağlı da istəyərdim fikrinizi öyrənəm. Məsələn, Nardaran məhbusları ilə bağlı bu fikir var idi. Hətta, deməli, səhv etmirəmsə, Qarabağda hansısa bir silahlı qruplaşma ilə bağlı da bu fikir formalaşmışdı. Mən istəyərdim bununla bağlı bir mütəxəssis kimi sizin fikrinizi eşidək. Gerçəkdən burada konkret sırf siyasi motivdir ya, təhlükəsizlik məsələləri də var. Mən hesab eləmirəm ki, burada təhlükəsizlik məsələləri var. Çünki bütün hamısını araşdıranda, bütün faktlar üzrə araşdırmalar aparanda istər-istəməz təəssüf ki, biz o siyasi motivlərini açıq-aydın orada görürük. Məsələn, deyirsiniz, o Qarabağ partizanları deyilən, yəqin ona işarə edirsiniz. Bəli, o da... 2003-cü ildə əsli Gürcüstandan olan Məmməd Məmmədov o qrupun rəhbəri idi. Onlar, deməli, nə hökumətdən silah istəmədilər, təbii ki, müharibəni aparmaq, torpaqları azad eləmək birbaşa dövlətin işidir və xalq da bu proses başlayırsa, xalq olaraq hökumətin arxasında dayanmalıdır və işğal olunmuş ərazilər işğaldan azad olunmalıdır, bütün imkanlar səfərbər olunmalıdır. Məsələ buradadır ki, bu baş vermir deyə artıq dövlət səviyyəsində hökumət, dövləti idarə edən hökumət, o təşəbbüsləri, dövlət təşəbbüsləri olmadığına görə artıq o fərdi təşəbbüslər vətənpərvər insanlar fərdi təşəbbüslər meydana çıxır və birbaşa həmin fərdi təşəbbüslər vətənpərvərlikdən irəli gələn hisslərlə bağlıdır. O həmin o Qarabağ partizanları deyilən ki bir qrup yaradılmışdı. Onlar istəyirdilər ki 2003-cü ildə onlar istəyirdilər ki Qarabağın dağlıq hissəsində fəaliyyətə keçsinlər, o tərəfə keçsinlər. Həmin o separatçı qrupun orada müəyyən əməliyyatlar aparsınlar və Qarabağın azad olunması istiqamətində öz fəaliyyətlərini ortaya qoysunlar. Bəli. Amma təəssüf ki, heç ona ehtiyac olmadı. Hökumət, Azərbaycan hökuməti, ermənilər yox. Separatçılar yox, Ermənistan hökuməti yox. Azərbaycan hökuməti birbaşa onları zərərsizləşdirdi. Özdə silahı da onlar nələr varsa satmışdılar, özləri şəxsi olaraq əldə eləmişdilər və təbii ki, o silahlı qruplaşma adı ilə ki, onlar həbs olundular və onların bir neçəsinə ömürlük həbs cəzası verildi. Bu adamlar Azərbaycanın içərisində fəaliyyət göstərmək, həmin silahı Azərbaycan xalqına qarşı işlətmək İstəyində deyildilər, amma ittihamları o oldu. O oldu. Əslində, belə bir presidentin gələcəkdə olmasını da ağır cəza verməklə cəmiyyəti təlqin edədilər ki, bir də silah əlinə alıb Qarabağı azad etmək. Bəli, Azərbaycan cəmiyyətində vətənpərvərlik hissinin məhv edilməsinə yönələn bir addımdır, özü də çox ağır bir addımdır. Əlusət və bu gün durum necədir? Bax, bəzi məhbuslar haqqında, yəni mətbuatdan eşitdiyimizə görə, oxuduğumuza görə, əldə etdiyimiz məlumatlara görə bəzi məhbusların, məsələn, qonşu ölkələrlə əlaqəsi ilə bağlı faktlar ortaya qoyulur və yaxud da cinayət tərkibi, onların cinayət materiallarında, cinayət işlərində, istintaq materiallarında bu məsələlər ortaya gəlir. Bu nə qədər realdır? Mən sizə bir şey deyim, bax, sizin o vurguladığınız o məsələyə aid hazırda bir məhkəmə gedir. Bakı Ağır Cinayətlər Məhkəməsində. Jurnalist Polad Aslanovun. Aha, Poladın. Polad Aslanovun məhkəməsi gedir. Faiq Qəniyev aparır. Vaxtı ilə DTX-da müstəntiq işləyib, baş müstəntiq işləyib, istintaq idarəsinin rəis mavin olub. İndi də hakimdir. Həmin işi də həmin Faiq Qəniyev aparır. İş də DTX-nın işidir. Məsələ buradadır ki, o işinə mən yaxınla tanışam. İttiham haqqında birinci, göstərilmişdi ki, həmin ittiham haqqıda durur, sonra Azərbaycan Respublikasının baş prokurorluğu ilə DTX-nın birgə verdiyi bəyanatda durur,
Həmin bəyanatlarda və itham haqqında göstərilir ki, bu adam 2018-ci ilin 10 fevralında İrana gedib, İran Cumhuriyyətinin, o İslam dövlətinin yaradılmasının il dönümü münasibəti ilə ora Azərbaycanla burada o dini mövzularda mətbuatda yazılar yazan deməli jurnalistlər dəvət olunub. O cümlədən Yeni Müsavat qəzetinin əməkdaşı Kənan Rövşanoğlu. O da ora dəvət alıb. Bir qrup jurnalistlər gedib. O cümlədən Azərbaycan Respublikasının deputat korpusundan orada nümayəndələr olub. Bir çox, ümumiyyətlə, hər tərəflə Allah şükür Paşazad olub, başqalar olub. Yəni, bu bir qrup olub, dəvət olublar, olunublar, gedib ora. Məsələ buradadır ki, ittiham haqqında deyilir ki, İranda bu adam əməkdaşlığa cəlb edilib, 2018-ci il fevral ayının 10-unda gedib. Əməkdaşlığa cəlb olunub və bu adam deməli müəyyən qəbzləri imzalayıb pul müqabilində. Qəbzləri imzalayıb. Faktlar varmı? Ortaya qoyulubmu? Üzr istəyirəm, bir dəqiqə gətirin, gəlirəm indi onun üstünə. Qəbzlər imzalayıb, razılaşmaya imza atıb və ondan sonra razılaşmada göstərilib ki, bu Azərbaycanın hüquq mühafizə orqanlarını ləkələyən, onun qanunu fəaliyyətinə hardasa kölgə salan, yazılar yazmağı boynuna götürüb, qəzet, jurnallar təsis eləməyi, dərc eləməyi boynuna götürüb, filan eləyib və bu adam orada adlar çəkilir deyək ki, hadi, filan, bunlardan burada Azərbaycanda pul alıb. Bizim cəmi 2 dəqiqəmiz qaldı. Müəyyən miqdarda pul alıb, üzr istəyirəm, bizə də. Amma bunlar, məsələ buradadır ki, bu faktlara aid heç bir sənəd yoxdur ortalıqda. Aha, məsələ buradadır ki, bunun 2018-ci il fevral ayının 10-undan əvvəl DTX-nın korrupsiya, DTX əməkdaşlarının sərhəddə gömrük postlarında korrupsiya bulaşması haqqında yazılar dərc eləyib, ondan qabaq. Aha, aydındır. Məsələ buradadır ki, bu adamın ümumiyyətlə nə o dedikləri adam Azərbaycanda olmuyub ki, bundan əlaqə saxlasın, nə də bu adam İranda olmuyub ki, onlarla əlaqə saxlasın, hər hansı bir əlaqələri mümkün olsun. İndi vaxt azlığına görə... Çox təəssüf ki, vaxtımız sona çatdı, Əlövsət bəy, amma digər siyasi məhbuslardan da İranla bağlı olan cinayət işlərində belə bir məsələ var da hər halda. Digər siyasi məhbuslardan bağlıdır. Var, Nardara məhbusları filan. Hər halda bu məsələ ciddi mübahisə doğuran məsələdir. Yəni, birmənalı qarşılanmayan məsələdir. Və təbii ki, növbəti verilişlərimizdə mən Əlövsət bəydən xahiş etdim, tərtər məhbuslarla bağlı danışaq. Bu mövzuda da bizim söhbətimiz olar. Çünki cəmiyyətimiz reallıqları bilsə daha yaxşıdır. Amma biz buna əminik ki, məsələn, Əfqan Muxtarlı kimi, bugün Fuad İsmailov kimi məhbuslarımız seçki demokratiya uğrunda gerçəkdən savaşıblar və onların həbs olunmasının gerçək səbəbi onların Azərbaycanda demokratiya uğrunda, azad seçki uğrunda savaşılır və yeri gəlmişkən biz verilişimizdən də istifadə edib Fuad İsmailova buradan azadlıq diləyərək bugünkü verilişimizi sona çatdırıq. Əlövsət bəy, çox təşəkkür edirik sizə. Təşəkkür edirəm. Təəssüf ki, vaxt azlığına görə biz... Çox 24 dəqiqə, çox məhdud. Gəncə məhbuslarıdır. Tərtər məhbuslardır, gəncə işi ilə, tərtər işi ilə əlaqəli saatlarla danışmaq olar, orada dəhşətlər var. İndi burada biz demək olar ki, 1% də biz danışa bilmədik. Çox təəssüf ki, amma biz danışacaq yenə. Bununla bağlı söhbətimiz davam etdirəcəyik. Bir də sizə təşəkkür edirik. Mən təşəkkür edirəm. Sağ olun.